عباس ابن حیدر سرور اهل یقین صاحب اون یت منصب دوریل ام البنین بحر تقوا حافظ قرآن سپه سالار دین روح عرفان بنده محبوب رب العالمین خلقت عباسی دق و قائد جان آفرین حق شناسی رشتسنده خلقت عباس باخ حضرت عباس ایچی دنیانی حیران ایلدی معجزاتی چوخ یهودینی مسلمان ایلدی کربلاده جانینی قرآن قربان ایلدی عرصه رزمه گدیب میدانده توفان ایلدی مرحبا شأن و وقار و هیبت عباس باخ سلام و عرض ادب بیرم تمام شبکه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیهانین görenlerine bugün de Futros programıyla sizin məhzərinizdə yox, sizin huzurunuzda yox. Sizin gözəl salam nazi, gözəl ziyarət dəzi yetirəq ağa Abdullah Hüseyn aleyhissalamə. Və ağa Qəmrül Əşirə, Səqqay Kərbəla Həztəbul Fəz aleyhissalamə. Ərbəyin gecələridir, hamı hal havayə Ərbəyin vardır, Kərbəlay müəllədə. Hərəm izdihamdir, Kərbəla izdihamdir. Nəcəf yolu izdihamdi, elhamdülillah hamı gəlir Kərbəlayı müəllaya. Gün o gün olar ki, görək Türkiyədən, Azərbaycandan, İrandan, Rusiyədən hamımız müşərrəf olmuşuz Kərbəlayı müəllaya və Nəcəf yolunda, Nəcəf Kərbəla yolun ki, televizyonunuzda görürsünüz, bu cür piyadə ayaqlın gəlirsiniz Kərbəlayı müəllaya. Bu gecədə xidmətiz diyox, zəng eləyin və öz gözəl salam nazi yetirin ağa Aba Abdillal Hüseyin aleyhissaləmə. Gedək əvvəl təmasımızı vəsl eləyək və əvvəl salamın versin ağa Aba Abdillal Hüseyin aleyhissaləmə. Salamun aleykum, ərzədə bilirəm məhzəzə, Kərbəlay müəllədən, Ərbəyin gecələndə, buyurun salam verin ağa Aba Abdillal Hüseyin aleyhissaləmə. Selam aleyküm Hüseyin, ya Zeynep, ya Ebel Fazıl Abbas, selam aleyküm ya Rüheyye, selam aleyküm ya Zeynep. Ama bizim müşkülümüz var, intimat-ı dua, ya Ebel Fazıl, bizim müşküllerimizi hallede, ya Ebel Fazıl, Erbeğine gelebilmedik oraya, ya Ebel Fazıl. Ya Ebel Fazıl, bizim müşkülümüz var, müşküllerimizi hallede, ya Ebel Fazıl. Allah ziyarətçi qəbul eləsin. Bi haqqı qəmər əl-əşirə tamamı müşkilləriz qərarda bəxeyr olsun. Salamun aleykum, ərzədə bilirəm məhzəzə, Kərbəlay müəllədən, buyurun salam verin ağa Aba Abdillal Hüseyin aleyhissaləmə. Ey Hüseyin, ey Şahin-i Rəhmət, salam olsun sənə. Ey Zədadə Şafi Ümmət, selam olsun sənə. Ey Beşikdə Ərş-i Miraz eylisən qondağıdə, Ərş-i Əlayə verən zinət, selam olsun sənə. Seni xuni yıxan qahı pəsaz düşməni, Qudri qanunu heyyət, selam olsun sənə. İngilav sərxodan aldım midal-i istihar, zülmə təslim olmayan həzrət səlam olsun sənə. İstifaşı səhqəyi tarixdə oldun şərsuxan, sərqüzəşdin səhqəyi ibrət səlam olsun sənə. Əs-səlam əleykə ya Əba Abdillah Hüseyin, əs-səlam əleykə ya Ali ibn-ül Hüseyin, السلام علیک یا اولاد الحسین السلام علیک یا اصحاب الحسین سلام olsun 76 شهدای کربلایا سلام olsun مکتب کربلا حضرت زینب سلام olsun حضرت فاطمه زهرا سیدت النساء عالمه آمین
آقا مرزبره شفا استیرم اطمان اولم بیزی ده استجنن گلق زیارتیم نه اولر آقا بیز ده گلق ایرانوزن دردن دیم مشکلیمیزی دیم سن مشکلیمیزی آتن آقا سن ده شفا استیرم آقا آقا سیزم چوخ تشکر دیرم اریز آقرم است Allah ziyarətsi qəbul eləsin, tezliqsan Kərbəlayı Allah ziyarəti biləcək ehsan eləsin. Salamun aleykum, ərcədə bilirəm məhzəzə, Kərbəlayı Allah'dan buyurun salam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhissalamə. Salamu aləl Hüseyn və alə Ali ibn Hüseyn və alə avladı Hüseyn və alə əshabı Hüseyn الذين بعد المحج حمدون الحسين عليه السلام السلام عليك يا أبا الفضل عباس السلام عليك يا قمر بن هاشم السلام عليك يا باب الحوائد أغا bizi de ziyaret ve davet ile أغا bizlerin de müşkülleri çoktu müşkülerimizin herinde bizlere kömür hastalarımıza şifa ver gözü ağlar yolda kalıp senin ziyaret ve gelmeyi isteyen zəvvarlar və zahirlər və kömək ol gəlsinlər, bizlər də onların üstə ağa. Səndən kömək istəyib sənə sığınır, pərverdiqar özün kömək ol. Ağa sən bizləri duasında bizlərə kömək ol günən ağa. Çox sağ ol, Allah köməyiniz olsun, Allah razı olsun sizlərdən qardaş. Allah ziyarətçi qəbul eləsin, tezliqsan Kərbəlayı müəllə məxsən ərbəyin ziyarəti biləcə nəsib eləsin. Salamun aleykum, ərzədə bilirəm məhzəzə, Kərbəlayı müəllədən buyurun salam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhissalamə. Səsiz zində surətdə Kərbəlayı müəllədən pəxş olur, buyurun salam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhissalamə. Salamun aleykum, səsiz zində surətdə Kərbəlayı müəllədən pəxş olur, buyurun salam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhissalamə. Assalamu aleykum ya Abu Abdillah, assalamu aleykum ya ibn Rasulullah, assalamu aleykum ya ibn Amir al-Mu'mini, assalamu aleykum ya ibn Fatimah al-Zahra, Seyyidat al-Nisa'l alami, assalamu aleykum, assalamu ala al-Hüseyn və ala Ali ibn al-Hüseyn. و علا اولاد الحسین و علا اصحاب الحسین علیه السلام. آقا جان این سگینم بزرگ و بزرگلک پابوسیز آقا جان. السلام علیک یا ابوالفضل عباس. السلام علیک یا ابوالفضل عباس. السلام علیک یا ابن امیر المومنی. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, ərzədə bilirəm Kərbəlayı müəllədən buyurun salam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhissalamə. مولای ابا عبدالله ولل ارواح لکی حلت بگناهیک معنا خط الاخرک السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین علی السلام السلام علیکم ماهی بنی هاشم عزت عباس السلام علیکم قهرمانی کربلا عزت زینب السلام علیکم بجمی شهدای کربلای معلا و رحمت الله برکاته اللهم جل ولیك الفراج الحجت ابن الحسن عسکری علی السلام خدایا امیدوار هستم که از روی امام حسین علیه السلام تا 40 سال آینده مورم به زیارت خواهد انشاءالله قبول کنم. آمین یا رب العالمین. اللهم صل علی محمد و آل محمد و عجل فرجم. تشکر. الله زیارت سی قبول لسن. سلام علیکم. ارزد بیرم کربلای مالادن. اربعین جزلنده. بیرون سلام ورن آقا با عبدالله الحسین علیه السلام و یزی زوار سید و شهدای الاسلام سبت لدیرون. Salamun aleyküm və aleyküm selam. Ağa uzaqdan sizi ziyarət edirik, ağa. Rusiyadan, Rusiyanın Astarxan vilayətindən uzaqdan baxırıq Zəhra TV-yə. Allah-u Teala'nın verə izzətinə, cəlalına, Allah-u Teala
bu Ərbəyin ziyarətin umumu müsəlmanlara nəsib eləsin, Əhl-i Beyti sevənlərə nəsib eləsin inşallah. Bizlər də olmaq şərti ilə. Ağa uzaqdan salam edirik. Əs-salamu aləl-Hüseyn və alə Əli ibn-l-Hüseyn və alə evlad-l-Hüseyn və alə əshab-l-Hüseyn. Ya Əbəl-Fəzl Əbbas, salam olsun sənə. Salam olsun bütün şühədə-i Kərbəlaya. Allah hamısından razı olsun. Zəhra Fəbidən qardaşımız, Allah sizdən də razı olsun inşallah. Dua ediyoruz, biz də gələk inşallah. Ziyarət eləyək ağamızı. Öpürük, bağrımıza basırıq sizi. Allah razı olsun. Allah sizə can sağlığı versin inşallah. Rusiyanın Astarxan vilayətindən Məşhədi Mir Salih ağa. Qurban olaram hamımıza. Çox sağ olun. Çox sağ olun, minnətdarıq. Allah sizi hifz eləsin. İnşallah gün o gün ola Rusiyadan bir karvan gətirəsən. Nəcəf Kərbəla yolunda sizi ziyarət eləyək və Beynul Hərəmeynidə məclis qurasan, özün yaxından ərzə iradət eləyəsən və öz niyyətləvi yaxından deyəsən Ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Salamun aleykum, ərzədə bilirəm məhzəzə Kərbəla imalladan. Buyurun, salam verin Ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. As-salamu aleyke ya Ebu Abdillah Hüseyin ve ala evladil Hüseyin, ala ashabil Hüseyin. İlahi, sana an veririm İmam Hüseyin aleyhisselamın nurani qəbrine, onun paş qəbrine ilahi, bizə də Kərbəla qismət eyləcəyinə. İlahi, İmam Hüseyinə xatir ilahi, bizə rəhm eyləcəyinə. İlahi, bizim üstümüzdəki bu bəlanı yox eyləcəyinə. İlahi, özümüzə rəhm edəcəyən, bu dünyada da, o dünyada da ilahi. İlahi, bizi öz dərgahından ayrı salmacınən. İlahi, sənə an verirəm öz izzət və cəmalın xatirinə, bizi həqiqə ərini istəyənlərdən qərar verirəm. İlahi, sənə an verirəm İmam Hüseyin ağanın hürmətinə. Ağamız Mövlağımız, Mehdi Zaha və zamanı cəhərin dərc edəcəyən. Allah ziyarətçi qəbul eləsin, inşallah ağanın zuhuri ilə tamam məvani ziyarət aradan götürülə və hamımız yaxından ərzə iradət eləyəsə ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Salamun aleykum, ərzədə bilirəm Kərbəla imalladan məhzəzə Ərbəyin gecələrində. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Bəli, buyurun, səsiz pəxş olur Kərbəla imalladan. Alo, selamu aleykum. Və aleykum selam. Selamu aleykum, vəzəl əl-Həsəniyyə. Ziyarət İmam Hüseyin, ziyarət şeylər. Kişi Kürdistan var. Mənə rəzət. Alo. Salamun aleykum, səsiz Kərbəla imalladan pəxş olur. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Əs-salamu aleykə əl-əl Hüseyn və əs-salam ələ Əli ibn-l Hüseyn və ələ oğlad-l Hüseyn və ələ əsab-l Hüseyn. Əs-salamu aleykə ya Əbül Fəzl Əbbas. Əs-salamu aleykə ya Qəmər ibn Yaşim. Və əs-salam ələyke yaran Hüseyin. Və əs-salam ələyke 72 şəhidani Kərbəla. Ağa, bizi də dəvət eylə gələk sənin qayb usufa. Bizim də xəstəmiz var, şəfaət istəyirik səndən. Və əs-salam ələyikum və rəhmətullah və bərəkatu. Yorulmayasız ağa, zəhmət çəkibsiz, sizin əlləriniz ağrımasın. İnşallah bəqi xanımın mülbənin tamam xəstələrlə sizin xəstəsə də bu gecə şəfai acil inayət eləsin. Salamun aleykum, ərzədə bilirəm məhzəzə Kərbəla imalladan Ərbəyin gecələrində. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Səsi zində surətdə Kərbəla imalladan pəxş olur. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn əleyhissəlamə. Əs-salamu aleykə, Əbu Abdillah Hüseyn. Əs-salamu aleykə, Əbu Abdillah Hüseyn.
السلام عليكم أبو عبد الله. الله زیارتسی قبول الاسن. سلام علیکم. سسیز کربلای معلادن زنده صورت ده پخش اولو، جانلو صورت ده پخش اولو. بیرون سلام ورن آقا با عبدالله الحسین علیه السلام. شما نزدیکترید به حرم امام حسین. ما خونمون کرج مبینا هستم. از اونجا دعا کنید برای ما، ما هم قسمت بشه بیایم. آرزو دارم بیام حرم امام عباس امام حسین. انشالله انشالله امیزان انشالله. الله سلامو پخش میکنید؟ بله بله. دستتون درد نکنه. بله عزیز بینندلر، اوزو چو گرسیز هممنن اورایی استیر کربلای معلایه جلسین. Məxsusən bu cıqqılı qız ki, göylü istirdi Kərbəlaya gəlsin. Ya Əbəlfəz, bizi qəsəm verdi ki, dua eləyək biləsin. Tezliqcan, inşallah, bə haqqı xanım Rüqəyyə səlamullah aleyhə, bu cıqqılı xanıma, bə haqqı xanım Rüqəyyə səlamullah aleyhə, bir Kərbəla ziyarəti ehsan eləcəni. Səlamun aleykum, səsiz Kərbəlay müəllədən pəxş olur. Buyurun, salam verin ağa, Abdillal Hüseyin aleyhissalamə. علیکه یا امیه المومنین، السلام علیکه یا فاطمه الزهرا، السلام علیکه یا سید الشهید، السلام علیکه یا ابوالفضل العباس. سلام olsun او خانما که بزن خیمه‌لر طرفیندن تبته دیده عباس داداش خردگان. Kardeşler, sürünme. Kardeş, sen bilallah sürünme. Yerde sürünme. Selam olsun o şeyle. Yorulmuyorsun. Sesimizi bizim de pakşeydi. Bəli, səsiz Kərbəlay müəllədən pəxş oldu. Özüz, öz dilinizdən niyyətlərinizi dediniz ağa Abdillah Hüseyn əleyhissəlamə. Salamun aleykum, səsiz Kərbəlay müəllədən canlı surətdə pəxş olur. Buyurun, salam verin ağa Abdillah Hüseyn əleyhissəlamə. Salam aleykum, danışan Seyid xanımdır. Əssəlamu aleykə ya Abdillah. Əssəlamu aleykə ya Rəsulullah. Salam olsun sənə ey Abdillah. Salam olsun sənə ey Rəsulallahın oğlu. Salam olsun sənə ey əmrəlmənin, ilahi vəsilərin, sərvərin oğlu. Salam olsun sənə ey aləmlərin qadınlarının xanımı, Fatimə Zəhranın oğlu. Salam olsun sənə ey Sarallah, Allahın intiqamçısı və Sarallahın oğlu və yorulmaz qalan. Salam olsun sənə və sənin qarşında başlayan ruhlara. Çox sağ olun. Allah ziyarətinizi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlay müəllədən pəxş olur. Buyurun, salam verin ağa Abdillah Hüseyn aleyhissəlamə. Ərbəyin gecələridir, salam verin və özü zovvarı Seyyid-i Şəhəda aleyhissəlam səbt-ı zəbt elətdirin dəftər ağa Abdillah Hüseyn aleyhissəlamdə. Salam. Salam xanım Fatimə Zəhra, əssəlamu əleykum ya Əbəlfəzli Abbas, əssəlamu əleykum ya Əmir Əl-Müminin, əssəlamu əleykum ya xanım Rüqəyyə, əssəlamu əleykum ya Əbəlfəzli Abbas, əssəlamu əleykum ya xanım Zeynəb, əssəlamu əleykum ya xanım Rüqəyyə. Bir dənə qızım hacət istəyir inşallah. Onun hacətin tezliklə bərabərdə olsun inşallah. Mərzimiz var, mərzimiz də var bir dənə. Mərzimizə şəfa istəyirik Əbəlfəzdən. Ya Əbəlfəz, özün şəfa ver mərzimizə. Xanım Fətiyə istəyirəm, xanım Rüqəyyə Fətiyə. Allah ziyarətçi qəbul eləsin, bəhək ki xanımın mülbənin salamullah aleyhə, təmam hacətlə zirə və bərabərdə bəxeyr eləsin.
Salam aleykum, səsiz Kərbəlay müəllədən pəxş olur, ərbəyin gecələrində buyurun salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Assalamu alaykum ya aga imam Hussein. Assalamu alaykum ya aga Abul Fazl. Ya imam Hussein, bir talabım mühür mü kavuştu ya imam Hussein. Ya müşkülüm ya imam Hussein. Ya Abul Fazl, müşkülleri tazemin ya aga Abul Fazl. Mükaçın bir yemde kavuştu, nasıl bir yemde kavuştu ya aga Abul Fazl. Ya imam Hussein, bir kutam bir yemde ziyaret etmezsem. Ben az Kuzistan zahin izlenim. Az sarı çüşüse danıyor. Allah ziyarətçi qəbul eləsin, hacətləzi bəravrdə bəxir eləsin, bəhqi xanumu mülbənin salamullahi aleyhə. Salamun aleykum, səsiz Kərbəlay müəllədən ərbəyin gecələrində pəxş olur. Buyurun, salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Salam aleykum, ya namusun. Salam aleykum, ya əzrədər. Salam aleykum, ya xatmizdər. Salam aleykum, ya qərib qalan namusdər. Salam aleykum, şeyim şahadə. Salam aleykum, ya qeydət dəbərsəz. Allah ziyarətçi qəbul eləsin. Bəhqə həstəbul fəz əleyhissalam. Salamun aleykum, səsiz Kərbəlay müəllədən ərbəyin gecələrində pəxş olur. Buyurun, salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Salam aleykum. Assalam aleykum, Abdillal Hüseyin ve nəvərdəyim ləki həllətdə fənam. Ələkəmin qalamın məhədə və nəbəqiyyətə və bəqiyyəl-i ilvəmnəha. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlay müəllədən pəxş olur. Buyurun, salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Salam amu. Salamun aleykum. Ziyarətim qəbul. Allah sizə də qismət eləsin. Buyurun, salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Salam alal Hüseyin bələ, əshab el Hüseyin bələ. بلا علی ابن الحسن. السلام علیک یا آقا جون. شما نزدیکتر از مایدمون به کربلا. فردا مسافر کربلا داریم، دعا کنید ما هم بیایم کربلا. انشالله انشالله امی جان انشالله انشالله تزلیختان özünüz müşərrəf olasınız Kərbəlay müəllaya və yaxından gələsən ziyarət eləyəsən ağa Abdillal Hüseyin aleyhissalami. Salamun aleykum, səsiz Kərbəlay müəllədən pəxş olur. Buyurun, salam verin ağa Abdillal Hüseyin aleyhissalamə. Salam aleykum, ziyarətsiz qəbul yorulmuyorsunuz. Baş kulanım, mən bir birdən zəyirmişəm. Allaha çox əvvəl hələtə qarşım o deyək. Özü səhərçib namazında o gecə tələbə yapışacaqsın. Onda imam həvətin istəzi oğrun istədi. Ondan ben ağaya doyunca selam vereyim. Selam ola taşlara nişan başına. Selam ola ağamın Batısı Zeynep'in o göz yaşına. Selam ola Ali oğladı oğlilen fəzlə. Selam ola onların kardeşi Ebel fəzlə. Selam ola şu hedanın yaralı başlarına. Başıma dolanım. Yəni, vermişəm Allah. Mən uzaqdıyam, o yoxun, mən çəkdən onu bilmədən gəldirdən zəyvurmuşam. Zəmanı çirimdən, gönlü çirimdən çırırsan, yəni, vermişəm Allah. Yədirdən, qoğaz.
Onun için üzüldüm ben bile Leymen'in bir sözünün sesine ses Kerbela'ya. Yok hastalmıyorsun. Sizi Allah'a tavşırdım. Huda. Allah ziyaretsi kabul eylesin. Tezlıksan nemine havaizi şer yezvar beraberde bekhir eylesin. Selamun aleyküm. Kerbela'yı mühalladi birun. Selam verin ağa Abu Abdillah Al-Hüseyin aleyhisselam'a. Selamun aleyke ya Abu Abdillah Al-Hüseyin. Selamun aleyke ya Abu Hüseyin. Selamun aleyke ya Abu Hüseyin. Selamun aleyke ya Fatıma Zahra, Hacetül Kubra. İltimas-ı dağ var bizde acaba. Ya bizim yerimizde dua ile biz Kuzistan'ın zaymur ile mazam oynayız. Allah ziyaretsi kabul eylesin. Tezlıktan erbeğin ziyareti bilece nasip eylesin. Aziz binendelerimiz, görenlerimiz. Bugün de programımız başa çatdı. Bugün bir xırdaca kız Fars idi, zəng eləmişdi. Bizə deyirdi ki, sizin yolunuz yaxındı. Dua edin ki, biz gəlaq Kərbəlayı Muallaya. Çox ürəyimi yandırdı. Bəhəqqi xanım Rüqəyyə salamullah aleyhə bugün dua edirəm biləsin və tamam şiəyan əmir-əl-müminini dua edirəm. Bəhəqqi xanım Rüqəyyə salamullah aleyhə hamısına bir Kərbəla ziyarəti, məxsusən bu ərbəyin ziyarəti bilələrinə nəsib olsun. Əziz binəndələrimiz, özünüz görürsünüz, zəng elirlər Türkiyədən, Rusiyədən, Azərbaycandan, İrandan, İraqın Türkəmən şəhirlərindən zəng gəlirlər. Həvəsləri budur, ürəkləri istəyir ki, gəlsinlər Kərbəlayı Muallaya. Məvani olur. Amma eləyə biləsiniz, Fotros proqramı ilə zəng gəliyəsiniz və özünüzü Zovvar Seyyidu Şəhda aleyhisselam qərar verəsiniz. Odur ki, televizyonunuza görürsünüz, Nəcəf yolu başlanıbdır. Və əlhəmdülillah, məvakib pabərcadi hamısı qurulub. Fəqət sizə xatir, sizin əyağızdan öpbağa, sizin sizdən istiqbal eləməğa. Çox gözəl bir işdir, ən gözəl işlərdən biri ziyarət ərbəyindir. İnşallah bu işdən bir nəsib olmayasınız və sizləri Təriq-i Nəcəf Kərbələdə görək inşallah. Hamımızı Allaha tapşıram. İnşallah ki, bu il məvani ziyarət aradan götürülər və hamımız yaxından gələsiz ərzə iradət eləyəsə ağa Abu Abdillah Al-Hüseyn əleyhissalam. Mən inşallah hamımızın əvəzindən naib ol ziyarəyəm. Sabahlamada bu saatda cinəsin xidmətizdiyox. Türkiyədə, Azərbaycanda, İranda, Rusiyada əgər ürəyin atlandı, eləyən mədun gələsən Kərbəlayı Məlləyə İmam-ı Sadiq əleyhissalam buyurur, uzaqdan Salam verun və biz Zovvar Seyyidu Şəhda Aleyhisselam siz səbt edəcəyik. İnşallah. İnşallah sabahlamıda vədə didarımız. Sabah görüşərik. Hamımızı Allaha əmanət tapşırdım. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.